Salam aleykum xanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Xoş gördük sizləri. Kanalımın gözəl, dəyərli xanım, xatun, xanımları. Necəsiniz gözəl xanımlar? Video biraz qarışıqdır. Biraz oradan, buradan çəkmişəm. Görürsünüz, burada balalarım xalçaları yığır, gəlinim sağ olsun, silir, təmizləyir. Bacardığım qədər də oradan-buradan videolar çəkmişəm. Videolardan kiçik-kiçik hissələr, deməli, videonun əvvəlinə qoyuram ki, biləsiniz, videoda yəni nələrdən söhbət gedəcək, nələri göstərəcəm. Əvvəllər xanımlar, deməli, gəlinim mənə kömək edirdi, indi mən gəlinimə kömək edirəm. Deməli, belə gözəl xanımlar, mən xəstəxanaya getməmişdən bir gün öncə belə bir, deməli, belə deyək də tort bişirdim. Gördüyünüz kimi, hər zaman bişirdiyim Angelika da deyirlər, sonra kirpi pirojnası da deyirlər. Deməli, bişirirəm xanımlar 4 yumurta, əgər balacaqsa 5 ədəd yumurta, 1 stəkan şəkər tozu, 1 paket vanil, 1 paket qabartma tozu, 2 stəkan un, yəni yağ falan istifadə etmirəm. Çünki kremlə istifadə edəcəm deyə çox yağlı olmasın. Bir neçə gün öncə kirpi pirojnası bişirmişdim deyə, bu dəfə elə etmədim, belə kiçik tort kimi etdim. Ara-ara elə edirəm, ancaq təsadüfən heç elə, yəni videolarımda paylaşmamışam. Belə ortadan kəsirəm xanımlar, bir-birinin üzərinə qoyuram, kremləyəcəm. Çox gözəl bişib, deməli, biskvitim. Alt-üst rejimdə 150 dərəcədə bişirirəm 15 dəqiqə xanımlar. 15 uzaq 18 dəqiqə. Daimi izləyicilərim bilirlər, yayda mən hazırlayıram. İnşallah Allah da Allah sağlamlıq verər, bu yayda hazırlayaram. Deməli, çiyələyi balaca-balaca doğramışam. Daha çox səhər yeməklərində istifadə olunur, belə də istifadə edirəm. Onu çəkdim, yumuşaqlıq verir, gözəl dad verir. Sonra üzərindən krem, 250 qram yağdır, bir qatlaşdırılmış, bir qab qatlaşdırılmış süddür, kremi hazırlamışam. Hər zaman belə bir, deməli, balaza tort deyək də bişirirəm, ya kirpi pirojnası edirəm, bir də rulet bişirirəm. Yəni, bu krem onu görür. Kremimdən qaldı, saxlayıram ki, sonra mən evdə olmayanda gəlinim rulet bişirib. Bu cür kremləyirəm xanımlar. Ancaq barmağım burada məni ağrıtdığı üçün, əziyyət verdiyi üçün biraz səliqəsiz etmişəm. Yəni, ürəyim istəyən kimi edə bilmirəm. Belə baxanda deyirik, bir barmaqdır. Ancaq xanımlar, iş gördüyümüz zaman bütöv şəkildə ovcumuzu, yəni belə sıxırıq, əlimizin içərisində nəyisə tuturuq. Ona görə də barmağım mənə çox ağrı verirdi, çox manislik törədirdi. Elə dedim, bir an öncə, yəni bişirim, balalarım şirniyyatsız qalmasın. Deməli, mən sabah axşam üstüdür, bir gün öncədən. Həmin gündə biz getmişdik, deməli, xəstəxaniyə. Qalmadım, gəldim. Şirniyyatımı bişirdim. Dedim, səhər uşaqlar yiyərlər. Onsuz da hər gün alırlar xanımlar marketdən. Ancaq ana ürəkdir də, dedim, qoy bişirim. Əslində, bugün bişiririk. Sabaha qalır, çox yumuşaq pambıq kimi olur. Kremini canına çəkir. Ancaq bizdə qalmır. Uşaqlar həmin gün elə yiyirlər. 1-2 saat saxladım soyducuda. Sonra dedim, doğrayım, yığım. Yəni, götürüb yeyəndə, çayla içəndə rahat olsun onlara. İnanın ki, xanımlar, burada çox çətinliklə doğradım, həm də səliqəsiz doğradım. Çünki bu bıçaq da ağırdır, bıçağı ki, əlimin içərisində, ovcumun içərisində sıxıram, barmaq da qatlanıb, orta barmaq çox belə ağrı verirdi mənə. Bir an öncə dedim, bitirim də, yəni, çox səliqəsiz doğradım. Yəni, paxlava şəklində doğramaq istəyirdim, çox səliqəsiz alındı, böyük, kiçik, tam olaraq paxlava şəklində olmadı. Ancaq olsun, mən onun sevgiyinə hazırlamışdım ki, səhər uşaqlarım şirniyyatsız qalmasınlar. Allah Taala bütün xəstələrə şəfa versin. Allah Taala bütün sıxıntıda olanların sıxıntılarını aradan aparsın. Allah Taala cəmi çətinlikdə olan insanlara kömək etsin. Bu cür doğramışam xanımlar. Görürsünüz əlimi. İnşallah ki, sağalar.
işlərimi rahat görərəm. Əgər siz istəsəniz xanımlar hündür olmaq üçün, yəni 2 lis bişirib, hər birini 2 hissəyə ayırıb, yəni üst-üstə qoysanız 4 qat olacaq. Ancaq o cür yəni yemək olmur, boş qaba qoyduğumuz zaman da belə düşür, kəsib yemək rahat olmur. Yaxşı kəsib göstərə bilmədim sizlərə xanımlar, sadəcə elə göstərdim də. Sonra burada deməli ayın 29-udur. Mən deməli həmin gün elə sarğıdan gəlirdik, balaca balamdan. Gəldik real marketə, oradan alış-veriş edək. Yəni, bir əlindən, sol əlindən çəkirəm, həm də ki, xanımlar tək çəkməyə görə yox, kameranı yandırıram, söndürürəm, ona görə bir əlimlə edə bilmirəm axı. Tutaq, telefonu bir əlimizdə tuturuq, digər əlimizdən kameranı yandırırıq, söndürürük. Ona görə bacardığım qədər oradan-buradan çəkdim sizin üçün. Hər şeyin qiymətləri qalxıb, hər ay mən alış-verişə getdiyim zaman görürəm ki, qiymətlər qalxıb. Səhər yemək üçün yağ alıram, baxıram hansında indirim var, onu alım. Golden Crown, səhv etmirəmsə, düzgün oxuyuramsa, o deməli indirimdədir, 15.89, ondan götürürük. Elə oradan buradan çəkmişəm, bütün aldıqlarımı çəkməmişəm xanımlar. Bunlar firma qatıqlarıdır, ancaq mən kənd qatığı alıram xanımlar. Kənd qatıqları da olur, onlar daha yaxşı olur. 2 balon götürürəm, birini doğ etmək üçün, birində ayran falan etmək üçün. Mən dayanıram, balam gedir götürür nə lazımdırsa. Biraz da burada çəkdim sizlər üçün. Xanımlar, indi deyim, sonra videonun sonunda çatdıra bilmərəm. Nəvəm üçün, yəni, beşik oyuncağı gəlib. Çox sağ olsun xanım, İnstagramdan mənə yazmışdı, bir iki ay bundan öncə yazmışdı ki, bəs nəvənizə hədiyə etmək istəyirəm. Bir neçə gündə bunu mən xəstəxanaya getməmişdən öncə yazdı ki, bəs görürəm, artıq alış-veriş edirsiniz, bəs oyuncağı sizə çatdıracam. Çox sağ olsun, balaca balamın iş yerinə aparıb çatdırmışdı. Artıq 2-3 gündür çatdırıb. Mən bugün ayın ikisi də xanımlar. Bugün mən deməli bu videonu paylaşacağım. Saat 19:39 dəqiqədir. 8:21 dəqiqə var. İnşallah ki, paylaşar bugün. Yüklənər paylaşarım sizlərlə. Maşına yığanda çəkdim. Evə gələndə oradan-buradan çəkdim. Paketlərin çoxu da hələ deməli balkondadır. Deməli, xanımla 301 manat marketdə alver etdik, 40 manat da bayırda etmişdik. Meyvə, nə bilim, kartof, soğan, pomidor, xiyar, göy-göyərti, bilmirəm də elə şeylər, kök falan. Bu arada göstərim, gəlinim sağ olsun yerləşdirdi hamısını, oğlum da kömək elədi. Axsirki 2 ədəd götürdüm, marketdə çəkə bilməmişdim. İstəyən xanımlar real marketdən gəlib ala bilərlər, hər zaman olur. Burada çəkdə də göstərir 29-u, 2 gün öncə. 301 manat marketdə etdik, 40 manat da bayırda etmişdik. Allah təala hər kəsə bol ruzu yetirsin, ruzusuna bərəkət versin. Təbii ki, çox şey almadım, hansılar ki, evdə var idi. Burada xanımlar, deməli, xalçanı yığışdırır oğlanlarım. Böyük oğlumla balaca oğlum evdə olan günüdür. Gəlinim toz soranlayıb, bu xalçaları xanımlar verib yudurdacam. Bunlar Təbriz xalçasıdır, bu böyükdür, 3-ün 4-də, 12 kvadratdır. 4 dənə də həmin bu xalçanın 2-nin 3-ə, yəni eyni 2, uzun 3-ə olan hər biri 6 kvadratdır da, 24 kvadrat. Sonra bir də 3-ün 5-ə var, sonra unutdum artıq nə var. Onları 51 kvadrat, onları verib yudurdacam. Bunları otağın birinə yığır uşaqlarım. Mən hissənilər qoymurlar. Bu da 2-nin 3-ü olandı. Qoymurlar, çəkim elə oradan-buradan çəkirəm. Gəlinim də sağ olsun toz saranlayır. Oğlanlarım sağ olsun xanımlar. Hətta deməli döşəməni silməkdə də kömək edirlər. Sadəcə burada videoda gəlinim edir. Ancaq edirlər. Sağ olsun, Allah təala bütün balaları saxlasın. Mənim də balalarım onun içərisində, mənim də gəlinim onların içərisində. Xanımlar, sizin oğlanlarınız sizə kömək edirmi? Mən uşaqlıqdan elə öyrətmişəm, yəni hər bir işimdə mənə kömək edirlər. Hər zaman mən istifadə edirəm, gəlinim də elə mənə baxıb götürüb. Deməli, ağ sirkədir, ərəb sabunudur, döşəməni silir.
Hər zaman qeyd edirəm, yumuş verinir bunlardan da istifadə edirəm, ancaq hər gün yox xanımlar. Hər gün etmirəm. Yəni evə qonaq gələndə, nə bilim falan filan da evdən daha gözəl, iyi qoxu gəlsin deyə edirəm. Yoxsa yayda gündə 3 dəfə evi silirik, ən azı 2 dəfə silirik səhər axşam. Yəni onu yumuş çatdırmaq olmaz. Biraz elə oradan buradan gəlinim sildikcə çəkdim. Ancaq mən də boş durmuram, xanımlar, mən də iş görürəm. Uşaqlarım burada deməli xalçanı yuyur. Bu köhnə Gəncə xalçası deyirik, o xalçadır xanımlar. Bundan iki ədəddir, biri də başqa cürdür. Deməli, həyatda bilirsiniz də çox gözəl alınır video. Ancaq həyatda olduğum zaman telefon ekranından görmək olmur. Çünki işıq düşür, işıqda görmək olmur, nə çəkirəm, nə inirəm. Amma çox gözəl düşüb. Uşaqlar hissənlər elə oradan buradan çəkirəm. Bu balaca balamda maması qurban ona görə necə sürtür xalçanı xanımlar. Bu kaşmir xalçadır. Bu mənim öz otağıma bunu sərirəm. 1.60-ın deyəsən 2.30-adır ya 2.35-ədir ölçüsü. Yəni kaşmirdir Türkiyəndə amma incə xalçadır. Ona görə bunu da həyətdə yuyuram. O ağırları verib yudurdacam. Xanımlar, biz deməli bakın suyuyla istifadə edirik. Suyumuz gecələr gəlir. Ona görə bakın da suyu belə zəif gəlir. Vannanı, vedrəni doldururuq, belə tökürük cürsü. Bu cür uşaqlar da şivabra ilə belə paraşok deyirik də, paraşokunu belə edirlər, geçsinlər. Uşaq vaxtı yadınıza gəlirsə xanımlar, yaşlı xanımlar, bizim əlimizə köhnə qazanların, tavaların qapaqlarını verərdi anamız, nənəmiz. Həmişə xalçanı elə biz qaşıyardıq. Həm çirşi gedirdi, həm də, yəni, belə deyək də, yücü dozu paraşoku çıxırdı canından. Bu da kaldor açıram, 3 metr yarımdır uzunu. İndi də səhv etmirəmsə 1 metrdir. Qəşən-qəşən yudu balalarım, elə məndən yaxşı yudular. Sizin də yəni yoldaşlarınız, zaman gələnlərin yoldaşları, ya məsəl üçün oğlanlar, vız sizə kömək edirlərmi? Əslində, kömək etməlidirlər. Düzdür, kişilərin də işi ağırdır, sərg edirlər, axşam gəlirlər. Amma bəzən elə işlər var ki, kömək etməlidirlər. Məsələn, ana yaşlıdırsa, ana xəstədirsə, məsəl üçün yoldaş hamilədirsə, əl uşaqlıdırsa, təbii ki, kömək olunmalıdır. Ancaq başqa hallarda mən yəni qəbul etmirəm o kömək. Çünki bilirsiniz, kişilər də, xanımlar, güllər də artıq solur, onları belə qopardacam ki, yerləri var da, etdiyim zaman sizləri göstərəcəm. Yerlərindən tumurcuq versin. Xanımlar, mən də doğa bişirirəm. Düyünü mən əvvəldən bişirirəm. Burada da yağı əridirəm. Çox xanımlar əritmirlər, ancaq mən əridirəm. Artıq hazır olmaq üzrədir. Düyünü mən ayrıca bişirirəm. Doğa üçün onda uşaqlarım yemir, deyir, bişmir içərisində. Süzdüm düyünü, qoy soysun. Buzluqdan noxud çıxartdım. Göyərtində gəlinim doğrayıb, yuyub, sağ olsun. Yəni, mən sol əlimdən iş görürəm. Ancaq həkim icazə vermir, deyir. Yəni, bu əlindən hərəkətdə olarkən unudursan sağ əlini, yəni tərpədirsən, olmaz. Ancaq biz hər zaman da həkimlər eşitmirik ki, demək, düyünün üzərinə yumurtanı vururam xanımlar. İndi bir əlindən edirəm, yaxşı edə bilmirəm də. Düyünə yumurtanı açıram, sonra əlavə edirəm. Deməli, həmin hissələr çəkmədim, çünki bir əlindən mən tripoda yerləşdirə bilmirəm də. Telefonu gəlində öz işi gücü var. Deməli, qatığı gəlinin balonda tökdü qazana. Mən stolun üzərində qatığı çırpıcı vasitəsilə açdım. Sonra bir, deməli, yemək qaşığı əlavə etdim, un qarışdırdım. Sonra gəlinim qoyduq, deməli, sobanın üzərinə. Mən onu qoya bilməzdim də. Sonra qalan işi görsünüz, özüm edirəm. Uşaq qaynayanda göyərtisini əlavə edirəm. Bir dəqiqə falan da göyərtini qarışdırıram, söndürürəm. Tam soyduqdan sonra duzunu əlavə edirəm. Xanımlar, deməli, nəvəm üçün hədiyə gəlib beşik oyuncağı. Mən həmin xanımın Instagram səhifələri, iki səhifəsi var, qeyd edəcəm. Rəy bölməsində sabitləyəcəm. Sonra WhatsApp nömrəsini yazacam. Mənim kanalımdan geçsəniz, inşallah ki, xanım sizi razı salar, razı qalarsınız. Artıq hazırdır. Biraz gözləyirəm, soyuyur. Sonra yağımı da qazana əlavə etdim.
Bunlar da dolçalara əlavə etdim. Balaca dolçaları dondurucuya qoyuruq ki, tez sərinləsin, soyuyublar. Oğlum, böyük oğlum gəlincə, yəni içməli olsun. Daha çox böyük oğlum sevir. Burada da gəlinim kartoşka qızardı, badımcan, ət qızardı. Gün ortadı bu qızardı. Axşama da başqa yemək inşallah olunacaq. Sonra gəlinim pankek etmişdi xanımlar. Çox bəyəndim. Mən həqiqətən söz xatırına demirəm. Öz bişirdiyim pankekləri bəyənmirəm. Gəlinim ilk dəfə bişirirdi. Deyirdi ki, gəlinim dedi ki, heç bişirməmişəm. Aladi bişirmişəm. Ancaq pankek ilk dəfədir bişirirəm. İnanın çox bəyəndim. Həqiqətən bəyəndim. Bəlkə də özüm bişirirəm. İyi vurur. Yiyə bilmirəm. Deməli bişirdi gəlinim. Sonra bir partiya da bişirdi. Uşaqlarımın bəziləri tünd sevir, bəziləri açıq sevir, ona görə elə etdi gəlinim. Allah da Allah bütün gəlinləri saxlasın, mənim də gəlinim onların içərisində, maşallah olsun gəlinimə, sağ-salamat qutarsın, körpəsini qucağına alsın, bütün hamilə xanımlar sağ-salamat körpələrini qucağına alsınlar, övlad olmayan xanımları da tezliklə Allah da Allah sevindirsin, onları şirin bir övlad payı ilə müjdələsin, xanımlar xəstələrimizə də dua etməyi unutmayın, gözəl xanımlar. Bu da deməli, balaca kişinin, beşinin oyuncağıdır. Bu qədər. Xanım, deməli, səhv etmirəmsə Zeynəb xanımdır. Adı Zeynəb xanımdır. Qeyd edəcəm WhatsApp nömrəsində, Instagram səhifələrinin linkini də. Xanımlar, hər birinizi öpürəm. Allah amanında qalın. Allah əmanət olun. Çox sağ olun, gözəl xanımlar. Hər bir şey üçün çox sağ olun. Dualarınız üçün, gözəl rəyləriniz üçün hər birinizə təşəkkür edirəm. İnşallah kalyaska almağa çıxacam. Nəvəm üçün vanna, vidrə, bu cür şeylər almağa çıxacam. Oğlum icaza vermiş ki, ay mama, əlin ora-bura dəyər. Hələ bu dəqiqə uşaq olmur ki, oğlum icaza versə bu dəqiqə gedib alaram. Bu cür bükmüşük, saxlayırıq. Papaltarlarını da yuyacaq, inşallah sizlərlə paylaşacaq. Çox sağ olsun xanım. Bir daha xanıma təşəkkür edirəm. Xanımlar, xanımın səhifəsinə nəzər salmağı unutmayın. Öpürəm. Hələlik.